Əziz gənclik, mən sizə müraciət edirəm. Azərbaycan gəncliyinin, Azərbaycan vətəndaşlarının haqqını, sərvətini əlindən almış, milyardlar toplamış insanları məsuliyyətsiz buraxmayın. Onlardan məsuliyyət tələb edin. Bu oğurluğun dayandırılmasını tələb edin. Bizim mitinglərimizə dəstək verin. Bu mitinglər sizin mitinglərinizdir. Sizin haqlarınızın özünüzə qaytarılmasından ötürüdür. Gəlin, təkcə itirilmiş sərvətlərimizə yox, taleyimizə sahib çıxaq, ölkəmizə sahib çıxaq. Sizin həyatınız hələ qarşıdadır. Bir çox nəsillərin həyatını artıq məhv ediblər. 10 illər ərzində məhv ediblər. Amma şükürlər ki, sizin həyatınız hələ qarşıdadır. Siz xilas ola bilərsiniz. Həyatınızın böyük bir hissəsini firavanlıq və hüquqlarınızın təmin olunması şəraitində yaşaya bilərsiniz. Bundan ötürü hərəkətə keçməlisiniz. Deməyin ki, bircə mənim gəlməyimlə nə olacaq? Bircə mənim gəlməyimlə nə olacaq deyənlər bilirsiniz nə qədərdir? Təkcə bircə mənim gəlməyimlə nə olacaq deyənlər meydana gəlsə, onları heç bir meydan tuta bilməz. Deməyin ki, mitinglər eləməklə nə düzələcək? Biz nə zaman gəldik 50 minlik, 100 minlik mitinglər etdik ki, düzəlmədi? Kimlərsə istəyir ki, yalnız müxalifətçilərin, fəal vətəndaşların mübarizəsinin nəticəsində ölkə xilas olsun. Bəli, Milli Şuranın mitinglərinə mütəmadi olaraq 10-15 min nəfər adam gəlir. Amma gördüyünüz kimi bu kifayət etmir. Hamılıqla prosesə qoşulmalıyıq və Azərbaycanı idarə edənlər, əslində isə Azərbaycanı qəsb edənlər, sərbətini talayanlar nəhayət xalqın mesajını alsınlar. Xalqın mesajını alsınlar ki, xalqımızın dözüm limiti bitir. Dözümlü xalq deyə-deyə bəsdir bu xalqı istismar elədiniz artıq. Bu mesajı hamılıqla 23 sentyabrda Məhsul stadionunda, İnşaatçılar metrosunun yaxınlığındakı olan bu meydanda Azərbaycan iqtidarına çatdırmalıyıq. Hamılıqla Azərbaycan iqtidarından məsuliyyət tələb eləməliyik. Hamılıqla deməliyik ki, ölkəni talan edən soyğunçular, korrupsiyoner, oğurlar vəzifə kürsülərində yox, həbsxanalarda oturmalıdırlar. Hamılıqla deməliyik ki, biz dövlətimizə sahib çıxmaq əzmindəyik. Əgər inanın ki, bu iradə hamılıqla bizim toydaşlarımızda yaransa, heç bir qüvvə bizi durdura bilməz və Azərbaycan gerçəkdən də xilas olar. Sağ olun, sağ olun, qalın.